Əziz müəllimlər, abituriyentlər və şagirdlər, mən bu videoda sizə Açıq Kitab əsərinin təhlilini təqdim edəcəm, yəni Mir Cəlal Paşayevin Açıq Kitab romanının təhlili. Həm Dövlət İmtihan Mərkəzinin, həm də 11-ci sinif dərsliyinin, yəni belə deyim ki, əsasında. Açıq Kitab əsəri ilə bağlı bundan öncəki videolarda danışmışam, yəni məzmununu sizə təqdim etdim, məlumat verdim. İndi isə təhlilinə keçək. Deməli, Açıq Kitab romanı, bunu da qeyd edin, 1941-ci ildə yazılmış, müharibə başladığı üçün 1944-cü ildə çap olunmuşdu. Deməli, 1941-ci ildə yazılıbdı, amma müharibə səbəbindən 1944-cü ildə çap olunub. Əsər Mir Cəlalın müasir mövzuda yazılmış ilk romanı sayılır. Yəni, testlərdə düşsə ki, Mir Cəlalın müasir mövzuda yazılmış ilk əsəri hesab olunan əsər, əlbəttə ki, Açıq Kitab. Əsərin mövzusu nədən götürülübdür? Keçən əsrin 30-cu illərində qeyd edirsiniz ki, əsərin mövzusu keçən əsrin 30-cu illərində cəmiyyətdə gedən mürəkkəb proseslər dövr üçün səciyyəvi hadisələrdən götürülmüşdür. Romanın əsasında nə dayanır? Romanın əsasında cəmiyyətdə saflığın, düzlüyün, həqiqətin bərqərar olmasının zərurliyi dayanır. Çünki biz burada bəzi obrazların timsalında, yəni xeyri görürüksə, bəzilərinin də simasında şər hərəkətlər, yanlış hərəkətləri görürük, ədalətsizlik, yalan, yəni bu kimi hallarla qarşılaşırıq. Deməli, əsərdə müasir dünya görüşlü, yeniliklərə can atan gənclərlə yanaşı bədəməlli insanların da obrazı yaradılmışdır. Bu bədəməlli insanlar şüarlar, yəni siyasi şüarlar əzbərləyib, ictimai cildinə girir, şər və böhtanla məşğul olur, evlər yıxırlar. Yəni, özlərini, belə deyim, ictimaiyyətçi kimi göstərirlər, güya onlar ictimai işlərdə fəaldırlar, amma əslində böhtan atırlar, ev yıxırlar. Yazıçı romanda müxtəlif xarakterə, dünya görüşünə, həyat mövqeyinə malik yadda qalan obrazlar silsiləsi yaratmışdı. Saf mənəviyyatlı, istedadlı gənc olan əsərin əsas qəhrəmanı Vahid, yəni saf mənəviyyatlıdır, təbii ki, savadlıdır, öz belə deyim də qrup yaratmaq arzusu ilə yaşayan, ali təhsil alan gəncliyin nümayəndəsidir. O, özünü yeni, xoşbəxt həyatın qurucusu kimi görür. Elə buna görə də tərəqqi düşmənləri olan Gəldiyevçilər hədəfinə çevrilir. Vahid ləyaqətli, sadə, təvazökar bir gəncdir. O, inkişafa, tərəqqiyə mani olan insanlarla gəldiyi evlərlə, yəni mübarizədə şəxsi intiqam qisas hissindən uzaqdır. Deməli, başqalarını əzmək, yəni belə deyim də, başqalarını əzməyi ayaqlamaqla mənsəbə çatmaq, güzaran yaratmaq arzusuna düşənlərə öz yaradıcı fəaliyyəti qrup yaratmağa yönəlmiş cəmiyyətə fayda verən əməlləri mübarizədə əzmkarlığı ilə zərbə vurur. Əsərdə gənclərin Gəldiyev və yəni Kərim Gəldiyev, bir də İslam Verdiyev. İslam Verdiyev də yəqin ki, yadınızdadır da kimdir? İslam Verdiyev institutun direktoru. Deməli, Gəldiyev və Verdiyev kimiləri ilə apardığı prinsipial mübarizə, yəni bu şəxsi mübarizə deyil, testlərdə də düşür, bu şəxsi mübarizədimi deyil, bu ictimai mübarizədir. Yəni, ictimai mahiyyət daşıyır. Romandakı digər obrazlar qeyd edirik. Bunu da Rübabə, Muxtar kimi gənclər Vahidin əməl dostlarıdır. Yəni, Rübabənin, Muxtarın, biz Muxtarın da müsbət addımlarından danışdıq. Deməli, gənclər Gəldiyevçiliklə mübarizədə tək deyirlər. Burada qocaman mühəndis Vəzirbəyli obrazı var. Vəzirbəyli dedik ki, yəni, düşünür ki, gənclərə meydan verilməlidir də, bax, belə düşünür. Sonra arıçı Sadıq ki, yəni o Vahidin atası Tarzan Səttarzadə, məşhur Tarzan Səttarzadə kim idi? Yəqin ki, bu da yadınızdadır. Bir də xatırladım, Rübabənin atası. Yəni, onlar da bu gənclərlə yanaşıdırırlar. Cəmiyyətdə özünü kəskin şəkildə bir özə verməyə başlayan ələyrilik, dəladuzluq, riyakarlıq, saxtakarlıq, mənəviyyatsızlıq hallarını yazıcı, geniş, inandırıcı epik lövhələrlə təsvir edir. Yəni, həqiqətən də əsəri oxuyanda elə bilirsən ki, onlar gerçək hadisələr. Yəni, çünki gerçək həyatdan alınırdı romanların əsərləri mövzusu. Amma bunu yazıcı gərək elə canlandıra ki, bəli, Mir Cəlal Paşayev yaradıcılığında biz bunu gördük. Elə canlandırıb ki, biz elə bilirik ki, həqiqətən bu obrazlarla danışırıq.
Deməli, Gəldiyevin simasında oxucu simasız elm alını dağıdan, Verdiyevin simasında isə ikiyüzlü rəyasət düşkünü ilə tanış olur. Şəxsi mənafeyini hər şeydən üstün tutan xudbin qüvvələri təmsil edən obrazlar kəskin satirik tənqid atəşinə tutulur. Bəli, burada kəskin satirik tənqid sözünü qeyd edin, yəni burada kəskin satirik tənqid var. Romanın mövzusu ideya istiqamətinin tələbi ilə müxtəlif ifşa, gülüş üsullarından istifadə edilmişdir. Əsərdə satirik ruhla yanaşı lirik motivlər və məqamlar da var. Yazıcı romanda qəhrəmanların nitqinin fərdiləşdirilməsinə xüsusi diqqət yetirmişdir. Testlərdə də düşür bunlara fikir verin. Gəldiyevin nitqində işlənən varvarizmlər, varvarizm nə deməkdir? Yəni başqa dilə məxsus sözlərdir də, düzdürmü? Bu yadda qalsın. Yəni əzməsən əziləcəksən, ayaqlamasan ayaqlanacaqsan. Bax bunları yazın bir yerə. Əzməsən əziləcəksən, ayaqlamasan ayaqlanacaqsan. Mənsəb cəhənnəmin təkində olsa da enməyi bacarır sözləri onun mənəviyyatsızlığını göstərir. Roman hadisələrin cəmiyyətdə özünü qabarıq göstərən ziddiyyətləri, mənfilik və eybəcərlik mahiyyətini açır, saf mənəviyyatlı, sağlam düşüncəli insanların qələbəsinə inam ifadə edir. Bax bu açıq kitab romanı ilə bağlı Dövlət İmtahan Mərkəzinin kitabında olan təhlili idi və dərslikdə olan təhlili də nəzərinizə çatdırım. Sonra da öz fikirlərimi də yenə də əlavə edim təhlilə. Aha. Və dərslikdə olan yenə təhlildən də qeyd olunur ki, açıq kitab Mir Cəlalın müasir mövzuda yazılmış ilk romanıdır. Əsərin mövzusu keçən əsrin 30-cu illərində cəmiyyətdə gedən qeyd etdiyimiz mürəkkəb proseslərdən, dövr üçün səciyyəvi hadisələrdən götürülmüşdür. Və mənbələrin araşdırılması mövzunun əhali şərhinə, yazıçının bu mövzuya müraciət əhatəli şərhinə daha doğrusu. Yazıçının bu mövzuya müraciət etməsinin səbəblərini aydınlaşdırmağa imkan verir. Cəmiyyətdə saflığın, düzlüyün, həqiqətin bərqərar olmasının zərurliyi romanda qırmızı xətt kimi keçir. Ölkədə gedən proseslər, müasir dünya görüşlü yeniliklərə can atan gənclərlə yanaşı siyasi şüarlar əzbərləyib ictimaiyyətçi cildinə girən şər və böhtanla məşğul olan evlər yıxan insanların getdikcə artan bədəməlləri sənətkarı narahat etməyə bilməzdi. Yazıcı romanda qeyd etdiyimiz kimi müxtəlif xarakterə, dünya görüşünə, həyat mövqeyinə malik yadda qalan obrazlar silsiləsi yaratmışdı. Vahid, Rübabə, əsərdə yəni müasir gənclik təmsil edən obrazlardır və onların tələbə dostlarının hər biri öz daxili aləmi fərdi psixoloji cizgiləri fəaliyyəti ilə diqqəti cəlb edir. Əsərdə Vahidin, Rübabənin Gəldiyev və Verdiyev kimiləri ilə apardığı prinsipial mübarizə şəxsi deyil, ictimai xarakter daşıyır. Romanda Rübabə Muxtar kimi gənclər Vahidin əməl dostlarıdır. Şəxsi mənafeyini hər şeydən üstün tutan xudbin qüvvələrlə Gəldiyevçiliklə mübarizədə bu gənclərlə yanaşı duran qocaman mühəndis Vəzirbəyli, arıçı sadiq kişi Tarzan Səttarzadənin yadda qalan obrazları diqqəti cəlb edir. Cəmiyyətdə özünü kəskin şəkildə büruzə verməyə başlayan ələyrilik, dəladozluq, riyakarlıq, saxtakarlıq, mənəviyyatsızlıq hallarını yazıcı geniş inandırıcı ipik lövhələrlə təsvir edir. Kərim Gəldiyevin simasında o simasız el malını dağıdan, yəni eləcə də Verdiyev kimi ikiyüzlü rəyasət düşkünlərini kəskin tənqid etmişdi. Və deməli, açıq kitab oxucunun şərin mövcud olduğu cəmiyyətdə baş verə biləcək faciələrdən xəbərdar edir, silahlandırır. Yazıçının başlıca niyyəti, deməli, hadisələrin cərəyan etdiyi dövrdə cəmiyyət düzünü qabarıq göstərən ziddiyyətləri, mənfilik və eybəcərliyi mahiyyətini açmaq, saf mənəviyyatlı, sağlam düşüncəli insanların qələbəsinə inamı ifadə etməkdir. Yəni, deməli, həqiqətən də olduqca maraqlı bir mövzusu var. Əsərin açıq kitab romanında biz hansı obrazlardan danışdıq? Deməli, açıq kitab romanında qeyd etdik ki, sadiq kişi arıcılıqla məşğul olurdu. Onun həyat yoldaşı, yəni belə deyim, Vahidin anası, o da müsbət bir obrazdır. Təbii ki, övladının yəni oxumasını istəyirlər, ali məktəbdə təhsil almasına belə deyim ki, sevinirlər, qürur duyurlar təhsil almasından, amma oğlu bu cür haqsızlıqla üzləşir və Vahid obrazı yeniliyi təmsil edir, müasir gəncliyi təhsil alan, elmə üstünlük verən, həqiqətən də istedadı olan biz onun o layihəsindən gördük ki, açıq kitab layihəsi nə qədər istedadlı olduğunu belə deyim ki, göstərdi, nümayiş etdirmiş oldu. Bir də burada Rübabə obrazını qeyd etdi. Rübabə, yəni
Məhz bir qadada niyə deməli Vahidin bir qadasında olmaq istəyir? Çünki həm Vahidə qarşı bir bağlılıq yaranır, Vahidə qarşı bağlılıq vardır. Həm də ki düşünür ki, Gəldiyev özü nə bilir ki, nədə öyrədəcək. Yəni Rübabə də əsər boyu görürük ki, davranışları ilə oxucunun diqqətini çəkir, diqqətini cəlb edir. Yəni Vahidin yanında olan obrazlardandır. Onu da qeyd etdik. Daha sonra biz burada yəni İslam Verdiyevlə Kərim Gəldiyevin mənfi davranışlarının şahidi olduq. Yəni Verdiyev bir direktor kimi, Gəldiyev isə yenə də öz işini bilməyən, bundan da savayı pislik edən, şər, böhtan atmaqla yaşayan biridir. Yəni onun heç istər ailə, istərsə də ki iş baxımından həyatı uğurlu deyil. Bunu da deyə bilərik. Daha sonra qeyd etdik ki, yəni burada məsələn hansı obrazları danışdıq? Deməli Vəzirbəyli obrazından ki, Vəzirbəyli əslində gəncliyin tərəfdarıdır da, yəni gənclərin uğur qazanmasının, onların müəyyən işlərə, layihələrə önə çəkilməsinin tərəfdarıdır. Sonra Səttarzadə obrazını qeyd etdik. Səttarzadə kim idi? Təbii ki, Rübabənin atası, məşhur tarzən, o da bir müsbət obraz kimi yadımızda qaldı. Yəni sonra Muxtar obrazını qeyd etdik. Muxtar da yəni bir neçə epizodda xüsusən gördük ki, necə mərdlik göstərir, yəni haqqın tərəfindədir. Belə və açıq kitab romanı haqqın, xeyrin, qələbəsinə inamı ifadə edən bir romandır. Mənə elə gəlir ki, bu romanla bağlı təqdim etdiyim hər bir video sizin üçün faydalı oldu. Çünki həm dəstəkdən, həm Dövlət İmtahan Mərkəzinin təbii ki, vəsaitindən istifadə edirəm izahlar zamanı, məzmun təhlil videolarında və düşünürəm ki, faydalı olacaq imtahanda sizin üçün. Növbəti video hansı əsərlə bağlı olacaq? Təbii ki, yenə də Təhsil Nazirliyinin qiymətləndirmə çərçivəsində olan mövzulardan biri ilə bağlı. Videoları bəyənirsə maksimum sayda paylaşın, kanala abunə olun. Dərslərimizə qoşulmaq üçün 055-592-3361 WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Növbəti əsərin izahında, videosunda görüşənədək.